İzləyicilər, hər birinizi xoş gördük, salamlayırıq sizləri. Bugün çox faydalı və maraqlı bir mövzu ətrafında təlimimiz baş tutacaq. Mövzu artıq elanlardan bildiyiniz kimi uşaq tərbiyəsində doğru bildiyimiz, düzgün hesab olunan, amma əslində isə yanlış olan yanlışlar barəsində olacaq. Təlimçimiz isə Darül Hikmətin dəyərli müəllim heyətindən olan psixologiya dərslərinin tədrisini həyata keçirən psixoloq Zeynəb xanım Eyyubovadır. Mövzu ilə bağlı əgər sizin də suallarınız olarsa, rəy bölməsində qeyd edin. Çalışaraq sonda vaxt məhdudiyyəti olmasa, ən azı bir neçəsini səsləndirək. Hər vaxtınız xeyir olsun, axşamınız xeyir olsun. Necəsiz müəllimə? Təşəkkür edirəm, siz necəsiz? Çox sağ olun, bizlər də yaxşıyıq. Tələbələrimiz, əziz Darül Hikmət kollektivini salamlayıram. Hər kəs həmişə bilir, Darül Hikmət mənim üçün həm əzizdir, həm özəldir. Bugün də sevindim ki, yeni bir layihə ilə tələbələrimizin qarşısına çıxmışıq. Axşamınız xeyir. Axşamınız xeyir. Bizlər də sizə təşəkkür edirik ki, çox maraqlı bir mövzu ilə bağlı təlimin baş tutmasına təşəbbüs göstərmişsiniz. Ona görə öncədən sizə minnətdarıq. Təşəkkür edirəm. Çox sağ olun, var olun. Bugünkü mövzuya elə direkt keçmək istəyirəm. Buyurun. Uşaq tərbiyəsi, uşaq mövzusu, uşaq anlayışı. Mənim tələbələrim hamısı bilir ki, mən bütün dərsləri verəndə, bütün təlimləri verəndə ilk insanın özündən başlayıram. Ən birinci uşaq tərbiyəsindən də öncə gələn faktor budur ki, mən evliliyə hazırammı? Mən evli olmağa hazırammı? Və mən evli olub uşaq məsuliyyətini üzərimə götürə biləcək birimiyəm. Evliliyə hazır olmaq, bəzən biz psixoloquq sual verirlər ki, neçə yaşında ailə quraq? Qız var ki, 18 yaşında ailə qurub ana ola bilər və çox gözəl ana ola bilər. Amma qız var ki, 24 yaşında ailə qurub o özəlliyə sahib olmaya bilər. Ona görə də bu yaş faktoru insanın özündən asılı olan bir şeydir. Yəni, özünə aid olan bir şeydir. Klassik bir yaş yoxdur. Mən özüm travmalı birimiyəm yoxsa yox? Əvvəla insan özünü ailə həyatına hazır hiss etməmiş, travmaları ilə üz-üzə gəlməmiş, uşaqlıq yoxsunluqları ilə üz-üzə gəlməmiş, ailə həyatı qurmağı məsləhət görmürük. Öncə o qarmaşalarla sağollaşın, öncə o ruhunuzdakı çarpışmayla sağollaşın, o uşaqlığınıza enin, uşaqlığınızdakı o zəif Aynurdumu, Aysel'dimi, Aytəndimi, kimdirsə onunla bir görüşün və əmin olun ki, o sağaldı və onun travmaları keçdi, daha sonra ailə qurun. Ən birinci doğru bilinən yanlış buradan başlayır. Biz Azərbaycan olaraq, Azərbaycanlılar olaraq 90% itibarilə deyirik ki, ged ailə qur, xoşbəxt olarsan. Elə bir dünya yoxdur. Elə bir dünya yoxdur ki, mən gedəcəm, kimsə məni xoşbəxt eləyəcək. Haradadır? Onun özünü xoşbəxt eləyən lazımdır. Adam özü evlənir ki, anasının, atasının düzəldə bilmədiyi bir oğlanı gəlsin bir qızla ailə qursun və qız onu düzətsin. Yoxdur elə bir dünya. Ən birinci doğru bildiyimiz yanlış budur. Ailə qur və sən ailə həyatı qurub xoşbəxt olacaqsan. İnsan özü-özü ilə xoşbəxt olmasa, özü-özü ilə zaman keçirtməyi bacarmasa, özü-özü ilə münasibətində, ruhunda aramlıq olmasa, o insan xoşbəxt ola bilməyəcək. Bəzən biri hansısa pis vərdişə yiyələnir. Valideyn onu düzətmək üçün deyir ki, qoy evlənsin, düzələcək. Evlənir, düzəlmir. O zaman bizim nənələrimiz, mamalarımız, analarımız nə deyir? Bir dənə uşaq olsun, balam düzələcək. Bir dənə uşaq oldu, düzəlmədi.
Deyirlər, eybi yoxdur, birinci uşaqda ikiniz də uşağıydınız. İkinci uşaqdan sonra mütləq düzələcək. Baxırsan, yanında artıq 3-4 uşaq var və düzələn bir şey yoxdur. Niyə? Çünki fundament deyir ya, kök deyir ya, bir evin kökü düzgün atılmasa, təməli düzgün atılmasa, o ev artıq sarsılacaq. Ən əsası buradan gətirmək lazımdır ki, özü xoşbəxt olmayan insan ailə həyatı qurmasın. Xoşbəxtlik də deyəndə burada bir meyar var. Bilirsiniz nədir buradakı meyar? Xoşbəxtlik anlayışı nədir? Xoşbəxtlik nədir? Mən necə olanda xoşbəxt oluram? Məni nə xoşbəxt edir? İkinci, deməli birinci doğru bildiyimiz yanlış oydu ki, ailə həyatı qurub xoşbəxt oluruq. İkinci doğru bilinən yanlış odur ki, evləndikdə hər şey dəyişir. Və evləndikdə isə dəyişən nə olur? Daha çox məsuliyyət, daha çox qarmaşa, bir tək özünü idarə edə bilmirdin. İndi artıq bütöv bir ailəni idarə etməlisən. Və nə olur? Axtardığımız şəxsə diqqət. Bax, buranı diqqətlə qeydə alsa tələbələr, önəmli bir faktor deyirəm. Biz seçəcəyimiz, evlənəcəyimiz insanda həyatımızda nəyin əksikliyi var idisa onu axtarırıq. Bir də təkrar edirəm. Seçirəm, oğlan seçirəmsə və yaxud oğlandır qız seçirsə, həyatında nəyin əksikliyi varsa ona odaqlanır. Atası içki içən idisə, deyir, elə oğlanla ailə quracam ki, içki içməsin. Atası pul qazanmırsa, deyir, elə oğlanla ailə quracam ki, pul qazansın. Atası anasını döyürdüsə, deyir, mən elə oğlanla ailə həyatı quracam ki, məni döyməsin. Qaynana ilə anası bir yaşayırdısa və xoşbəxt deyil idisə, deyir, mən elə adamla ailə həyatı quracam ki, qaynanalı evdə yaşamayım. Neymir? Şuur altısına, alt şuuruna ancaq onu qoyur ki, mənim axtardığım bir tipaj var və doğrudan da onu tapır. İçki içməyən bir oğlanla ailə həyatı qurur və yaxud siqaret çəkməyən bir oğlanla ailə həyatı qurur və ya, və ya, və ya, o qədər bu və yalar var ki. Amma nə olur burada? Ailə həyatı qurduqdan sonra baxır ki, dindar amma qaba biri ilə evlidir. Dindar amma mədəniyyətdən yoxsun biri ilə evlidir. Və yaxud əksin ancam biri ilə evlidir. Niyə? Niyə? Çünki şuur, alt şuur ki, axtardığı ancaq işləsin, çəkməsin, namaz qılsın və ya nəsə eləsin, o biri keyfiyyətləri unutmuşduq. Və ilərki illərdə ən çox bizə təsir edən məsələ elə o məsələlər olur. Ki, nə olsun, bu dindardır. Amma bu xasiyyəti yoxdur. Nə olsun, bunda bu var. Və adətən qızlar atalarını oxşar birini seçirlər. Analarının əksi olmaq istəyirlər. Ataları kimi birini seçmək istəyirlər. Buraları keçdik. Mövzumuz onsuz da ailə deyil. Mövzumuz uşaq tərbiyəsidir. İndi bu... Amma çox köklü məsələdən başladıq mənimlə. Həqiqətən də yəni, birinci növbədə bu həll olmalıdır. Buradan yanlış gəldisə zaten ardında problemlər meydana çıxır. İkinci, analardan xahiş edirəm, atalardan xahiş edirəm. Özləri 22 il, 25 il, 30 il tərbiyə edə bilmədiyi bir oğlanı heç bir qız tərbiyə edə bilməyəcək. Qızlarımız isə ataman əksi deyə deyə atanız kimi birini seçəcəksiniz. Olmasın bunlar. İndi ailə həyatı qurduq. Ailə həyatı qurandan sonra bütün psixoloqların bir mənalı sözü odur ki, rahat bir hamiləlik etməlidir. Davasız, dalaşsız. Adətən bizdə artıq toy ərəfəsindən davalar başlayır iki ev arasında. Və iki ev arasında davalar başlayandan sonra
Ta birinci uşaq dünyaya gələnə qədər davalar davam edir. Sonra da indi iki qism olur. Elə ailə var ki, uşaqları sakitləşdirir. Elə ailə var ya. Sakit bir hamiləlik etməlidir. Xanımlar uşaqları ilə danışmalıdır. Ana bətnində, məsələn, dini çevrə, dini əməllər var. Psixoloji çevrə, psixoloji əməllər var. Deyir, səs gəlmir. Hər kəs də mi səs gəlmir? Bir də onu izləyicilərimizdən soruşaq. Səsim gəlmir. İzləyicilər zəhmət olsa bildirsinlər. Aha. Səslə bağlı problem var mı? Səsimizlə bağlı problem varsa bunu düzəldək. Aha, gəlir deyirlər. Buyurun müəllimə. Normal keçən hamiləlikdən sonra uşaq dünyaya gəldi. Bir, qızlarımız, qadınlarımız maariflənmir. Və dövrün aktual problemləri ki, bizim qabağımıza çıxır, uşaqda gələn problemi problem hesab etmirik. Uşaq gəlib çıxır 2-3 yaşına, uşaq danışa bilmir. Deyir, eybi yox, əmsində də belə idi, dayısının, oğlunun, xalası nəvəsində də belə idi. Nə bilim, bunu genlə əlaqələndirirlər. Məsələn, deyəndə ki, uşaq normal vaxtlarda pediatra getməlidir, psixoloqdan keçməlidir, nevroloqdan keçməlidir. Deyirlər, əş, biz elə böyümüşük. Bəli, biz elə böyüməmişik. Amma gəlin bizim uşaqlığımıza baxaq. Bugün biz uşaqlarla ödənişli əsaslarla qrup terapiyası edirik. Nə edirik? Onlarla oyun oynayırıq. Amma biz uşaqlıqda həyata düşürdük. 5 nəfərlə 7 şüşə oynayırdıqsa, bir əl göz koordinasiyamız düzəlirdi, ata bilirdik. 2 ayaq qaça bilirdik. 3 istədiyimiz adamı axtara bilirdik. Bir oyunda əl göz koordinasiyası, diqqət, yorğunluq, hər şey olurdu. Məsələn, gizlənpaç oynayırdıq. Biri yummağı bilirdi. Qaydalara əməl etməyi öyrənirdi. İndi uşaqlara qayda qoya bilmirik. Evdə otur deyirsən, oturmur, dur deyirsən, durmur, sakit deyirsən, olmur. Niyə? Biz bilirdik ki, yummalıyıqsa həmən anda gözümüzdən ətrafa baxmamalıyıq. Və yaxud hamını tapırdı. Axırıncı adamı bütün komanda gözləyirdi ki, o gələcək və hamının əvəzinə Zafiyyət deyirdi, biz bilmirəm indi o nədə. Hamının yerinə vuracaq və həmən adam yenidən yumacaq. Nə idi? Dostluğu öyrəşdirirdi. Bugün biz ödəniş əsasında qrup terapisi alıb uşaqları bir-birinə mehriban edirik. Ona görə də müqayisə edərkən bizim ailələr, bizim cəmiyyət buna baxmalıdır. Bizim böyüdüyümüz mühitlə indi böyüyən uşaqların mühiti eynidirmi? İndi telefondan çıxmayan, bəli, oyunları yazırlar bizə. Bəli, çox oyunlar var idi. Adi rezinka oyununda əl göz koordinasiyası, ayaq, böyük motor, kiçik motor, rəqabət, irəli getmək, hər şey var idi. Şüşələri düzürdük, bilirdik ki, necə eləyək ki, o şüşə bizim əlimizi kəsməsin. Əlimizi diqqət, İndi uşaqlarda diqqət yoxdur, diqqət defisitidir, hiperaktivdir. Niyə bizim vaxtımızda hiperaktiv yox idi? Biz həyatda o hiperaktivliyimizi qoyurduq, gəlirdik. Və ona görə də o vaxtki ailələrdə çox uşaq ola bilirdi. Bizdə olmurdu. İndi ailələrdə ikinci uşaqdan sonra artıq üçüncü uşağa meyil olmur ki, bunu maddi və mənəvi tənzimləyə bilməyəcək. Bundan əlavə, valideynlik anlayışı deyəndə bizdə Azərbaycanda valideyn deyəndə ancaq ana düşünülür. Valideyn iclasıdır deyəndə bizim yoldaşımız valideyn iclasına getsə hamı gülür ki, "A, ata niyə gəlib?" Halbuki adı valideyn iclasıdır, analar iclası deyil. Niyə? Çünki bizim alt şuurumuza yazıblar ki, valideyn yalnız anadır. Və öhdəli anadır. İstər dünyəvi cəmiyyət olsun, istər dini cəmiyyət olsun, əksinə uşaq tərbiyəsinin daha çox məsuliyyəti atanın üzərinə düşür. Bir, maddiyyatı ata təmin eləməlidir.
2 baxımı ata təmin eləməlidir, 3-4 sayıb qutara bilmərik. Amma tək tərəfli götürülən, bax burada da bir düstur verirəm, valideynlik öhdəliyi bir valideynin üzərinə düşərsə, o valideyn daha çox, türklər demiş, yıpranacaq və yıpranmış bir ana xoşbəxt uşaq böyüdə bilməyəcək. Gəlirlər, uşaq diagnostikası eləyirik, uşaqda həyəcan pozuntusu var, uşaqda gərginlik var, uşaqda emosiyaların idarəsində problem var. Deyirəm ki, papası ya maması kim özgüvənsizdir? Deyir, amən. Niyə? Özgüvənsiz bir valideynin özgüvənsiz bir uşağı olacaq. Heç vaxt ana özünü müdafiə etməyib. Ata öz sözünü əxlaq çərçivəsi səviyyəsində qoruya bilməyib. Yəni, özünü qorumaq, özünü müdafiə etmək həyadan qırağa çıxmaq demək deyil. Çərçivə daxilində. Və ədəb daxilində. Bəli, ədəb daxilində. Və bunun da alt fonunda nə olur? Yıpranmış bir ana xoşbəxt bir uşağı necə böyüdəcək? Bu adam özü xoşbəxt deyil. Adamın özü ilə işi yoxdur. Bir də əvvəldə dediyim məsələ, ana olmağa hazır olmadan ana olub. Əzbərində yoxdur. Anası ona mutlu uşaqlıq, xoşbəxt uşaqlıq verməyib. Ana onu ona təmin etməyib. Və indi bilmədiyimiz bir şeyi necə öyrənə bilərik, öyrədə bilərik? Öyrənmədən öyrədilə bilməz ki, əgər mən uşaq ikən davadalaşın içindəydimsə, uşaq ikən onları ayırmaq səhnələri gözümün önündə idisə, indi mən böyümüşəm və o travmamdan sağollaşmamışamsa, artıq mən də xoşbəxt bir uşaq böyüdə bilməyəcəm. Məsələn, şiddət edən atalar və ya analar. Kim şiddət edir? İki nəfər. Ya şiddətə şahid olub, ya özünə şiddət eləyiblər. Üçüncü bir şəxs yoxdur ki, evində şiddət eləsin. Şiddət bir əzbərdir, şiddət bir görüntüdür. Təqlid etmədir. Ya atasını təqlid edir, ya anasını. Növbəti, iqtisadi çətin ailələrdə, iqtisadi vəziyyəti çətin ailələrdə və bu uşağa bildirilirsə, həyəcanlı uşaqlar böyüyür. Sual verirsiniz ki, həyəcanlı tiplər kimlər olur? Həyəcanlı tiplər iqtisadi vəziyyətindən daim narahat olan ana ata, amma bunu uşağa bildirən. Necə? Biz demirik ki, bütün ailələrin maddi imkanı eyni olmalıdır. Yox. Amma uşağa deməməlisən ki, mənim bu yoxdur sənə etmirəm. Yox. Mən bugün sənə bunu almağı düşünməmişəm. Və ya biz marketə giririk, sənə yalnız bir şey alınacaq və uşağın əgər ağlı kəsəcək həddədirsə, misal üçün 3 manatlıq bir şey alınacaq. Və bu qayda uşaq tərbiyəsində əsas faktor tutarlılıq, yəni ana buna hə deyirsə, ata da hə desin, ana yox deyirsə, ata da yox desin. Yoxsa ana deyəcək ki, mən telefon vermirəm, ata deyəcək, əş anandır da, boş ver, al telefonu oyna. O zaman burada tutarlılığı itirəcək. Adətən tutarlılıq itən ailələr nənə-baba olan ailələrdir. Çünki nənə-baba övladı nəvələrinə qıymır və deyir, gəl nənən qucağına, gəl baban qucağına biz verək. Ki Allah böyükləri başımızın üstündə nəksi yetməsin, amma ailədə bir dil olmalıdır, qanunlar olmalıdır və uşaq bilməlidir ki, mən bu qanunlara uymadığım sürəcə mənim istəklərim yox. 0-3 yaş arası uşaqlarda eynilik və davamlılıq olmalıdır. Uşağa yalnız 2 nəfər baxmalıdır. Ana və nənə və ya ana və dayə. Gündə uşağa dayə dəyişmək olmaz. Gündə uşağa bağça dəyişmək olmaz. Gündə uşağın mühiti dəyişməməlidir. Bugün
Azərbaycan cəmiyyətinin problemi kişilərin tək qadınlığa meyilsizliyidir. Eyni anda çox qadınlılıq anlayışı yayılıb və bu təəssüf olsun ki, ədalət çərçivəsində olmadığı üçün ailələrə böhran gətirir və nifaq salır. Amma bugün 2, 3, 4 rəngarəng qadınlara meyillilik 0-3 yaşında olan uşaqların eyni anda çox adam görməsiylə əlaqəlidir. Uşaqda ana bağı yaranmalıydı, ananın iyini götürməliydi. Uşaq bir gün mənim iyimi götürdü, bir gün o birinin, bir gün bibisinin, bir gün xalalısının və s. Nə oldu onda? Uşaq başladı, gəldi, çıxdı 25 yaşına, aldı bir dənə qızı. İndi deyir, mən birini də istəyirəm. Yox, yox, mən başqasını da istəyirəm. Bunun problemi nədir? Bu gün doğru böyüdülməyən oğlan uşaqları. Bir, oğlana hər şey olar anlayışı. İki, eyni anda uşağa 10 adamın misal üçün baxmağı olmaz qəti. Eynilik və davamlılıq. Bir də insanlarda da bu şey var. Pisi görürlər. Yaxşıya meyilli olmurlar. Yaxşı anlayış onlarda olmur. Və nədir məsələ? Uşaq tərbiyəsiz və yaxud biz tərbiyəsiz demirik psixologiyada. Davranış pozuntusu deyirik. Amma insanların algıladığı dil tərbiyəsiz deməkdir. Amma əslində tərbiyəsiz demək olmaz. Davranış pozuntulu uşaq. Davranış pozuntulu uşağımız varsa, ata deyəcək ana tərəfi oxşadı, ana deyəcək ata tərəfi oxşadı. Əslində, heç birini oxşamadı, sizin özünüz oxşadı. Biz nə isə, övladlarımız odur. Növbəti məsələ, uşaq tərbiyəsində eynilik və davamlılığı dedi. Eynilik və davamlılığı oydu ki, uşağa bir nəfər baxsın, maksimum iki nəfər. İstəyirəm onu vurgulayım ki, doğrudan da bu qeyd elədiyiniz yanlışdır. Əslində, bu gündə çox yaygın bir şeydir. Yəni, uşağın baxçasını tez dəyişmək, dayəsini tez dəyişmək. Bu da günümüzün ən aktual yanlışlarındadır. Uşaq bu baxçaya yerləşməmiş, başqa baxçaya yazdırır. Uşaq bu dayəyə yerləşməmiş, başqa dayə gəlir. Hə, istisna səbəblər ola bilər. Amma sonra deməyək ki, bu uşaq niyə getdi oldu, üzr istəyirəm ifadəmə görə, çölə meyilli. Və yaxud uşaq gəlir, ana baxmayıb ona heç vaxt. Həmişə ana həsrətində olub. Ya işləyib, ya problemləri olub, ya atası ilə davaya başı qarışıb. Gəlir çatır 21-22 yaşına. Çox gözəl oğlandı. 25 olsun, 25 yaşı. Gedir bir 40 yaşında, 45 yaşında bir qadınla münasibətə başlayır. Ətraf hamı o oğlanı qınıyır. Ki, getdi qoşuldu bir dənə qoca arvada və ya yaşlı qadına və ya indi hərə bir ifadə verir. Əslində, bu oğlanın ana travması var. Uşaq vaxtı tapa bilmədiyi bir ananı indi gəlib bu yaşında axtarır. Bəli, özü bilmir o ana axtarışındadır. Amma eyni şeydə özündən yaşca çox böyük oğlanla ailə həyatı quran qızlarımıza aiddir. Ata yoxsunu, atada olan boşluq. Bəzən biz ata yoxluğu deyəndə elə bilirlər evdə təkcə atanın olmamağından danışırıq. Yox, bəzən evdə ata ola bilər, amma olmağı ilə olmamağının fərqi olmaz. Bəzən maketi görünər də, ruhu görünmək. Buradan da yola çıxaraq, eynilik və davamlılığı dedik, tutarlılığı dedik, bir də mühit şəraiti. Mən dayanmadan oğluma, qızıma oxu deyirəm sən. Və mənim oğlum və qızım heç vaxt oxuyan bir ata-ana görmürsə, uşaqlar bizim dediyimizi deyil də etdiyimizi təqlid edər. Əgər mənim uşağım mənim əlimdə gündə 15 dəqiqə kitab görməsə olmayacaq. Mən həmişə qadınlarımıza bunu deyirəm. Birinci özünüzü sevin.
Hatta bazen ben bu sözlerimi bazı saytlar düzür, koşur, evvelini, axırını bırakır ki, Zeynep Hanım deyir ki, ancak özünüzü sizin başınıza sevmeyin. Bəli, Zeynep Hanım deyir ki, birinci özünü sevmeyen insandan heç kəsə fayda olmaz. Mən özümü sevməsəm, bu can mənə əmanətdir. Mən bu əmanətə yiyə çıxmasam, nə ərimə yiyə çıxacam, nə övladıma, nə anama, nə atama, nə vətənimə, nə tələbəmə, nə işimə, heç bir şeymə. Çünki mən özümü sevmirəm, özümdən dəyərlisi yoxdur və mən heç özümü sevə bilmirəm. Bəli, iddia ilə deyirəm, özünü sevməyən qadın uşağını da sevmir. Və heç bir qadın özünü uşaq üçün fəda etmir. Azərbaycanda bu söz çox yayğındır ki, əgər uşağım olmasaydı, boşanardım. Əgər uşağım olmasaydı, dözməzdim. Yox, sən dözən dozan var. Sən dözməyi bacarırsan, əzbərin budur. Bu və ya digər səbəbdən, yəqin ki, hələ sevirsən. Yəqin ki, hələ sevməli tərəfi var. Yəqin ki, ondan keçə bilməyəcəyin bir tərəfin var. Heç bir valideyn xoşbəxtliyini və bədbəxtliyini perinos edə bilməz öz uşağının üzərinə. Ki, sənə görə mən buradayam. Yox, bu vicdan yükünü yükləməyin övladlarınıza. Bilmədən təlqin edirlər uşaqlara ki, mən sənə görə buradayam. Və uşağın daim özünü günahkar edir. Mən olmasaydım anam xoşbəxt olardı. Mən anama ayaq bağıyam. Və bu psixologiyada böyüyən kişi və ya qadın gedib normal bir ailə həyatı qura bilməyəcək. Mənə görə cəmiyyətin əsas problemi ailə məsuliyyəti, ailə olmağa hazır olmadan qurulan ailələrdir. Sevdim, bir sevdim, evləndim. Adamın nəyini sevdin? Deyirəm, mənə biraz ondan danış. Yarım səhifəlik söz danışa bilmir. Ömrünü əmanət edir. Bir ömür Allah verdiyi ömrü ondan yaşayacaq. Əmanət etdiyi canı haqqında yarım səhifəli yazı yaza bilmir mənə. Sən kimdən evlənirsən? Tanırsan mı onu? Azərbaycan qadını iki şey bilir. Ərinin sevdiyi yeməyi və sevdiyi qohumlarını. Başqa heç nəyi? Yemək də zərurətdir. Biz Avropa deyilik, hər gün yemək bişiririk. Qohumdakı gedirik deyə. Ya adamın heç uşaq vaxtı məktəbdə hansı sinif yoldaşıyla daha çox dava etdiyini bilirsən mi? Hansı sinif yoldaşını daha çox sevirdi? Hansı müəlliməsinə ilk aşiq olmuşdu? Vəsairə. Və bunun da müqabilində mənim övladım oldu. Əgər mənim travmam olubsa ki, topum olmayıb, 50 dənə top alacağım övladıma. Yox, mənim övladımın topa həmən anda ehtiyacı yoxdur. Top mənim travmam idi. Amma biz elə edirik ki, mənim velosipedim yox idi. 5 dənə velosiped alırıq övladlarımıza. Və yaxud psixologiyada bu var. Perenos, kontrperenos. Mən yaşamamışamsa övladım. Mən etməmişəmsə övladım et. Mən həkim olacaqdım, ola bilmədim uşağım olsun. Mən müəllim olacaqdım, ola bilmədim. Ya bəlkə bunun gözəl rəssamlıq qabiliyyəti var. Bəlkə bunun gözəl bir diktorluq qabiliyyəti var. Sən niyə bunu özün həkim olmadın deyə həkim edirsən? Ona görə də bugün cəmiyyətdə işi sevməyən insanlar yaşayır. Burada istəyirəm kəsək və suallara keçək. Suallarla bağlı Sübhan Bey yazıb ki, Zeynep Hanım'a, müasir dövrün uşaqlarını müasir cihazlardan yayındırmaq üçün nə etməliyik? Uşaqların diqqətini ən çox nə çəkir? Oyunlar. Oyunlar. Bax, mən bunu şəxsən öz ailəmdə edirəm və görürəm. O qədər xoşbəxt oldular onlarla oyun oynayanda. Nə telefon yadlarına dönür, nə planşet yadlarına. Adi bir dənə bax, salfetkanı götürürəm. Belə edirəm, sırıram. Bax, bunu belə eləyib, belə eləyirəm. Gəlin tapaq hansındadır. 5 dənə şeir deyirlər, ya ondadır, ya bunda tipli. O qədər bir dənə bunun gizlədilməsindən xoşbəxt olurlar. Eyni anda nə olur? Diqqət işləyir onlarla, diqqəti yayın olmur. Sonra adi bu salfetkanı götürün, atın stolun üstünə. İki tərəfdən qoyun, iki uşağınız varsa və ya özünüz.
Başlayın üfürməyə. Üfürə-üfürə, üfürə-üfürə stoldan aşırdın. Nəfəsi düzələcək uşağın. Agresiyası keçəcək. Hiperaktivliyi gedəcək. Neyniyək? Adi bir oyun oynayırıq. Söz oyunu oynayaq. Kim çox heyvan dedi? Kim çox, nə bilim, ev əşyası dedi? Kim çox adam adı dedi? Düşündürək uşağı. Və mənim həmişə bu sözüm var. Uşaqlarınızın beynində, şuur altısında bir xatirə oluşturun. 15, 20 il, 30 il sonra gəlib, məsələn, Zeynəb xanımın qabağında oturanda bunu desin. Mənim anamın bir dənə xasiyyəti var idi Zeynəb xanım. Dünya olsa da 15 dəqiqə kitabını oxuyardı. Aləm dağılırdı ha evdə. Amma mənim anam 15 dəqiqə kitabını oxuyardı. Daha sonra Zeynəb xanım, hər nə olur olsun, mamam hər axşam bizlə 20 dəqiqə oyun oynayardı. İstər papamla davalı olsun, olmasın, el diliyle desək. Hər nə olur olsun, anam bizi hər altı bazar həyətə düşürdərdi və ya parka aparardı. Veya biz anamla futbol oynayardıq, top oynayardıq. Anam bizlə ana kimi deyil deyə dostuydu. Oyun ilk sevdiğini gəlib sizə deyə bilsin. İlk göz ağrısını gəlib sizə deyə bilsin. Buyurun, növbəti sual. Növbəti sual, Ülviyyə xanım soruşur. Nadinc və tərbiyəsiz uşaq anlayışlarını aydınlıq gətirin, zəhmət olmasa. Tərbiyəsiz uşaq yoxdur, davranış pozuntu uşaq var. Tərbiyəsiz uşaq deyil. İkinci, nadinc uşaqlar. Hiperaktiv uşaq ayırdır. Uşaq hiperaktivdir. Belə bir matematik. Ne inirsən yorul. O tərəfə, o tərəfə, o tərəfə, bu tərəfə yorulmur. İnir. Buna hiperaktiv uşaq. Davranış pozuntulu uşaqdır ki, məsələn, deyirəm, etmə. Bətul onu etmə. Məsələn, bətul bunu bura qoy, bətul bunu bura qoyma. Buna deyirik davranış pozuntulu. Bu soru elə biləməsində yerində idi. Çünki həqiqətən uşaqlarda hər davranışı az qala ilk baxışda, yəni ya bunu nadincliyə, ya onun belə deyək, tərbiyəsizlik kimi qiymətləndirirlər. Amma əslində bəzən baxırsan ki, bu hansısa situasiyada uşağın verdiyi normal bir reaksiyonu. Bəli. Və yaxud ki, tamam başqa bir arada. Bir uşaqdan, məsələn, 5 uşaqdan 30 ağlı. Özümüzün başımız sakit olmaq istəyir. Uşaq da bu bizə təsir edir. Bu uşağın sorunu deyil. Bu mənim sorunumdur ki uşaqlar rabitə qura bilmirəm. Sevinç xanım təlimə görə təşəkkür edir. Sualı budur ki, uşağın ilkin yaş dövrü ilə sonraki mərhələlərində tərbiyə metodlarında mühüm fərqlər nələrdir? Mühit anlayışı. Yetkinlik dövrünə artıq ailə faktorundadır. Mühit uşağı, yəni düşdüyüm, biz uşağımızı evrədə qalaya bilmirik. Bəzən valideynlər ilə bilir ki, bizim uşağımız söhüşü bilirsə, dünyanın sonudur, yox. Uşaq söhüşü biləcək, biləcək, görəcək. Əsas odur, uşaq o söhüyəcəkmi, yoxsa söhüməyəcək. Yəni, mühit anlayışı çox qabağımıza çıxan problemdir. Turan bəy soruşur, uşağın təkrarçılığı nəyin əlamətidir? İki cür təkrarçılıq var. Bir, exhalaliya. Exhalaliya nədir? Uşağa deyirəm ki, salam, salam necəsən? Uşağa deyirəm, gəl gedək. Bu exhalaliyadır, bu atipik uşaqlarda və ya spektr pozitiv uşaqlarda və ya inkişaf ləngiməsi olan uşaqlarda olur. Bu exhalaliyadır. Amma əgər təkrar etmə nədəndirsə, bunu deyirsinizsə ki, bəli, mən telefonla oynayıramsa bütün günü, mənim uşağım da mən təkrarlayıb telefonla oynamalıdır. İndi sualı bilmədim ki, təkrarlığımız qoşur. Exhalaliyanın valideyni təqlid etmək. Bəli, uşaqlar bizim deyimizi təqlid edir. Səs qırılır, yəni. Bir nəfər də bir məsələyə toxunub. Deməli, buyurur ki, mənim oğlum qorxmuşdu, kəkələyirdi.
Sonra loqopedə getdi, düzəldi, indi yenə başlayıb kəkələməyə. Çox güman ki, məsləhət istəyir sizdə. Korreksiya etməliyik. Kəkələmə prosesi belə. Əvvəla bir psixoloqa getməlidir, qorxu. Uşaq qorxubsa bu psixoloji problemdir. Evdə bizdə heç kəs bir evdə canlı başsız yox. Exoya qalxdı. Uşağın kəkələmə uşağı korreksiya etdiyimiz müddətdə ilk bir həftədə korreksiya da müddət nəticə olur. Uşağın kəkələməkdir. Amma sonra müəyyən müddətdə kəkələmə geri qayıdır. Onun korreksiyası düzgün olanda kəkələmə geri qayıdır. Ya o qorxusu ilə işləmir, o qorxu şuur altında qalır. Məsələn, mən itdən qorxdum və kəkələmdə yenidən nə vaxtsa itlə rastlaşanda kəkələmə qayıda bilər. Yox, təkcə bağırsa kəkələmə kimsə yazıb ki. Buyurun. Bir nəfər də soruşub ki, izləyicilərimizdən biri Zeynəb müəllimə, 14 yaşında oğlan ilə nə oynayaq? 14 yaşında. 14 yaşında. 14 yaşımızda nə ölkələri deyirdik, paytaxtlarımız deyirdik, məsələn Azərbaycan Mənistan paytaxtı bir-bir ölkələri olar. 14 olar. Çox gözəl biz insanlarımız var, oyunları var ki, anayla, atayla da oynanıla bilən, ailədə 4 nəfərin bir oyunla biləcəyi, çox oyunlar oynanıla bilər. Sadəcə uşağın maraq dairəsini bilmək olar. Şahmat oynamaq olar və yaxud uşaqla gedib futbol oynamaq olar həyətdə. Bəli, ölkə, şəhər oyunlar, bəli, da dedim. Yəni, uşaqla zaman keçirmək də əsas. Və ya elə uşağa biraz icazə verin. 14 yaşı var. Məsələn, o gün mənim oğlum mən çox qəribədir ki, mən sənə, bacıma, mən bir rəfiqəm var, ona baxanda mən başqa cür oluram. Başqa qızlara baxanda başqa cür oluram. Utanıram onlardan. Nə gözəl, təbrik edirəm, oğlum görür. Bugün neçə ana var ki, oğlunu böyümə prosesində oğlunu yeyə bilir? Biz ancaq olmazları. Bugün Azərbaycan evlərdir ki, oğlan sevir, oğlan sevir. O qədər geni dəyişdirilmiş, o qədər hormon problemi ki, mütləq 2 yaşında olan analara sözümüz budur ki, 10 yaşında olan analara sözümüz budur ki, müxtəlif hormon analizləri. Testosterondu, estrogendu, TSH-dı, T4-3-dü və s. Müəllimə, istəyirəm sonda mövzumuzla əlaqəli bir məsələyə də toxunaq. Elə bilirəm ki, bu da kifayət qədər geniş yayılan yanlışlardandır. Bəzən valideynlərdə, təbii ki, bu bütün valideynlərə aid deyil, belə bir baxış olur ki, elə bir uşağın davranışı ola bilər, elə bir situasiya olar ki, müəyyən həddə də olsa uşağa belə deyək, cəza tətbiq olunmalıdır. İstəyirəm sual verim ki, ümumiyyətlə uşağa şiddət göstərilməlidirmi? Ümumiyyətlə şiddət anlayışı nədir? Şiddət ayrı şeydir, həddə ayrı şeydir, rütbət ayrı şeydir, həddə ayrı şeydir, həddə bir budur. Bir, uşaq bunu mənə mənə bu hər şey bir deyəcək. Misal üçün tanış edir. Ola bilər, soqda ola bilər, bilmirəm. Nədir? Uşaq müəyyən iliklərin qabiliyyətini yapmalıdır. Bugün get anaya məktəbdən 5 gətir, ama təhsil verəcək yox. Bu həftə 5-lərin 4 yox olsa, sənin də fark və ya sənə istədiyin bu hədiyyədir, rüşvət. İki, şiddət və cəzanın təlifi. Şiddətin heç bir növü olmaz. Şiddət olmaz, sözlü, sözlü şiddət olmaz. Məsələn, bizim uşaq vaxtı mamalar bir yerdə olurdu. Qoy evə gedək, görürüm. Sözlü şiddətdir. Evə gedirdik, heç nə eləmirdi, ha? Amma bizə o şiddət ordu ki, evə gedək sən başı oynatacaq və gözlə, qaşla, saç dartmaqla və s.
Növbəti cəza necə verilməlidir? Artıq bir yaş yarımdan uşağa cəza verilə bilər. Necə? Cəza stolu ola bilər. Məsələn, evdə ananın qaydaları olur. O qaydaya uymasan cəza stolunda oturacaqlar. Biləcəksən yox. Biləcəksən yox. Səni nə bilim küncə qoyacaq yox. Cəza stoludur. Daha sonra cəza stolu uşağın yaşı dəqiqəsində olur. Uşağın 2 yaşı varsa 2 dəqiqə cəza stolunda olacaq. Və daha sonra nə olacaq uşaqda? Disiplin anlayışı. Biləcək ki, evdə bunlar olar, evdə bunlar olmaz. Qaydaya uyanırsa artıq demeyecek. Sevdiği şeylerden məhrum etmə ola bilər. Məsələn, bacını vurdu veya bacıla dava etdi deyə bir günlük sevdiği bu aşkı tərkini almayacak. Vəsait. Deyirəm, şiddet. Sevdiği taşkanı atmaq yox, sınırmaq yox, gözü önündə ona təcavüz Şiddətdən, cəzadan danışdıq, müəllimə istəyirəm. Bir də xoşbəxt uşaq anlayışından da danışaq. Elə bu sualla bitirək təlimi. Xoşbəxt uşaq necə olmalıdır? Ümumiyyətlə, necə eləyək ki, uşaq xoşbəxt olsun? Bunun üçün ailənin xoşbəxt olması şərtdirmi? Biraz da bu haqda danışaq. Ailənin tam olmayan, yəni boşanmış bir ailə böyüdülər. Əsas uşağın yaşına uyğun böyüdülər. Mən uşağım 5 yaşı varsa, mənim 50 yaşı dərdimi çəkməməlidir. Yaşına uyğun problemlər yaşamalıdır. Yaşına uyğun həyat görməlidir. Nə çox mağazadan bir şey almaq tarixləməz, əksinə hər şeydən qoyar və heç etməz. Nə də daha çox məhdum etmək. Atayla ananın bir baxışı, bir-biri ilə ailə daxili gözəl münasibəti, ailə daxili sözlətin olmaması, ailə daxili problem olmaması zaten öz-özlüyündür. Və uşaqla da o bayaq dediğim praktiklər gedəndə tərbiyyatları və daha sonra onunla zaman getirmek daha çox güman ki, texniki problemdir. Zaten təlim də bitir. Sonda demək istədiklərimiz var mı müəllimə? Yekunlaşdıraq. Hamınıza xoş həyat arzuluyuram. Ki, devizimdir mənim bağlı. Bütün tələbələr bilir. Darul İsmə tələbələr həmişə onun üzərində bütün qruplar bilir. Xoşbəxtliyinizi heç baxmayın. Xoşbəxtliyinizi heç kəsin bir danı ilə xoşbəxt olun. Xoşbəxt olsa əzbərinizi xoşbəxt olun. Gecəniz xeyir qalsın. Mərmə, biz də sizə həm tələbələrin adından, həm izləyicilərin adından təşəkkür edirik. Sizə də fəaliyyətinizdə, işlərinizdə uğurlar arzulayırıq. Çox sağ olun bu gün işlərinə görə. Çox sağ olun. Sağ olun, əziz izləyicilər. Gecəniz xeyirə qalsın.